Mən dəlicəsinə sevirdim. Əsas mən onu dedim. Arada sürüşmüşəm, yıxılmışam vəsər vəsər. Amma o özünü elə aparır ki, elə bil sanki bu dünyanı fəth edib. Gəldim, durdum, deyəm ki, mən nəhayət ki Heydər zirvəsindəyim, gördüm ağzım açılmır. Mən də bu yaşda ölsəm, bu dəhşətdir axı. Qırğını gedir, burada qırğın gedir. Kimdən soruşursan, mən televizə baxmıram. Yerli kanallara ümumiyyətlə baxmıram. Bu həyat və mühit şərtlərinin mənə verdiyi tərbiyədir.